İrəvan qalası Yerevanın qoparılmış ürəyidir. İrəvan qalasının 500 illiyinə həsr olunur. Seyr etdiyiniz bu şəkil Rus rəssamı Frans Rubonun əsəridir. Bu rəsm əsəri belə adlanır: 1827-ci il oktyabrın 1-də İrəvan qalasının təslim edilməsi. Bu tablo adı çəkilən ərazinin tarixən ermənilərə deyil, müsəlman dininə etiqad edən Azərbaycanlılara məxsus olduğunu sübuta yetirən danılmaz faktdır. Azərbaycan Səfəvilər sülaləsinin ilk hökmdarı Şah İsmayıl 1504-cü ildə öz sərkərdəsi Rəvanqulu xana Zəngi çayının qayalıq sahəsində bir qala tikdirməyi tapşırır. O zaman kim düşünərdi ki, 4 il ötəcək və bu yerlərdə əzəli Azərbaycan torpaqlarında ermənilər yurd yuva salacaq. Sonra da qalanı yerlə yeksan edəcək, Zənginin adını isə dəyişdirib Razdan qoyacaqlar. Şah İsmayılın istədiyi qalanın inşası 7 ilə başa çatdı və Rəvanqulu xanın şərəfinə Rəvan qalası, sonralar isə İrəvan qalası adlandırıldı. Qalada 8 məscid, 800 ev vardı. Bu evlərdə yalnız imtiyazlı millətin nümayəndələri, Azərbaycanlılar yaşayırdılar. Ermənilər isə qaladan kənarda məskunlaşmışdılar və bura yalnız muzla işləmək üçün gəlirdilər. İrəvan qalası İrəvan xanlığının ürəyi, onun qüdrətinin simvolu idi. Təsadüfi deyil ki, Rusiya imperiyası 23 il ərzində bu qalanı ələ keçirə bilməmişdi. İlk dəfə 1804-cü ildə Rus generalı Sisyanovun qoşunu qalanı mühasirəyə almışdı. Lakin İrəvan xanı Məhəmməd xan Naxçıvan xanı Kəlbəli xanın köməyi ilə mühasirəni yara bildi. Sisyanov geri çəkilməyə məcbur oldu. 1808-ci ildə general feldmarşal Qudoviçin başçılığı altında 8000 nəfərlik Çar ordusu yenidən İrəvan qalasına hücum etdi. İrəvan hökmdarı Hüseynqulu xan öz qardaşı Həsən xanla birlikdə qalanın müdafiəsini məharətlə təşkil edərək düşmənin həmləsini dəf eləməyi bacardı. 1827-ci ilin oktyabrında isə qala üzərinə artıq general Paskeviçin komandanlığı altında 12 minik ordu yeridildi və bu dəfə İrəvan qalası 23 illik müqavimətdən sonra süqut etdi. Bu, yalnız və yalnız Rus ordusunun hərbi texnika və canlı qüvvə sarıdan çox böyük üstünlüyü nəticəsində mümkün oldu. Rus ordusu İrəvan qalasını ələ keçirsə də onu dağıtmadı. Hətta xanlıq ləğv edilərək onun yerində erməni vilayəti, bunun ardınca isə İrəvan quberniyası yaradıldıqdan sonra belə qala əvvəlki tək şəhərin döyünən ürəyi olaraq qalırdı. Və yalnız 1920-ci ilin noyabrında əzəli Azərbaycan torpaqlarında Ermənistan SSR yaradıldıqdan sonra ermənilər qalanı və digər abidələri kütləvi surətdə uçurub dağıtmağa başladılar. Diqqət yetirin, erməni millətçiləri özlərinin törətdikləri vandalizmi Rusiyanın adı ilə pərdələməyə çalışırlar. Onlar Azərbaycan abidələrinin xarabalıqları üzərində tikilən hər şeyə Rus adları verirlər. Bu meyil 2008-ci ildə Yerevanda Rusiya meydanının açılış mərasimində açıq-aşkar nəzərə çarpırdı. Simvolikdir ki, indi dayandığımız bu yerin lap yaxınlığında vaxtilə İrəvan qalası yerləşirdi. O qalanın tarixi Ermənistan-Rusiya münasibətlərini tam genişliyi ilə əks etdirir. Belə ki, ilk dəfə 1827-ci il oktyabrın 1-də üzərində Rusiya bayrağının ucaldıldığı və general Paskeviçin başçılığı altında Rus qarnizonunun yerləşdirildiyi bu qala, həm də Qriboyedovun Ağıldan Bəla Ölməz komediyasının müəllifin öz iştirakı ilə ilk dəfə tamaşaya qoyulduğu yer olmuşdu. Gördüyümüz kimi Sarkisyan etiraf edir ki, Rusiya meydanı İrəvan qalasının yerində inşa edilib. Lakin bununla belə o, Azərbaycan qalasını Ermənistan-Rusiya münasibətlərinə abidə kimi qələmə verməyə cəhd göstərir. Sarkisyan Qriboyedovun sağlığında Ağıldan Bəlanın yeganə tamaşasının nümayiş etdirildiyi tikili barədə də Rusiya prezidenti Dmitri Medvedevə məlumat verir. Lakin diqqət yetirin, bu zaman o, yenə də bir faktı gizlədir ki, söhbət İrəvan xanının yaşadığı möhtəşəm saraydan gedir. İndi həmin dəbdəbəli saraydan əsər əlamət qalmayıb. Onu heç olmasa ermənilərin himayədarı sayılan Qriboyedovun xatirəsinə hörmət əlaməti olaraq belə qoruyub saxlamayıblar. Ermənilər İrəvan qalasını erməniləşdirməyə çalışırlar. Amma nonsens budur ki, qala mövcud deyil. Onu ermənilər özləri yerlə yeksan ediblər. Əgər bu abidə həqiqətən onların tarixinə aid idisə, onu tamamilə uçurub dağıtmağa nəyə lazım idi? Cavab çox sadədir.
İrəvan qalası, Sərdar sarayı qəsdən dağıdılaraq yer üzündən silinib. Çünki bu tikililərin arxitekturası özündə orta əsrlər Azərbaycan memarlığı elementlərini əks etdirirdi və onları erməni tikililəri kimi qələmə vermək qeyri-mümkün idi. Bu abidələr ermənilərə yalanlar uyduraraq onlara bəxşiş edilmiş şəhərin tarixini öz bildikləri kimi yenidən yazmağa mane olurdu. İrəvan qalası İrəvan xanlığının döyünən ürəyi idi, amma ermənilər bu ürəyi kəsib atdılar. Bugünkü Yerevan, ürəyi əvəzinə açıq qanlı yarası olan Azərbaycanın qədim şəhəri İrəvandır. 100 illər boyu düşmənlərin hücumuna davam gətirən və onların heç biri tərəfindən dağıdılmayan İrəvan qalası artıq Sovet dövründə erməni milliyyətçilərinin ağlasığmaz vəhşiliyinin qurbanı oldu. Onun, rəssam Rubonun tablosunda qorunub saxlanılan o əzəmətli siması bizə əzizdir, onun tarixi bizə əzizdir. Çünki o bizimdir. Qədim Azərbaycan torpaqları barədə tarix və xatirədir. Bu il İrəvan qalasının 500 ili tamam olur. Onun xatirəsi qəlblərimizdə döyünür.